İlin 9 ayında ölkə iqtisadiyyatında müşahidə edilən əlverişli makroiqtisadi meyillər növbəti ilin dövlət büdcəsinin formalaşdırılmasına təsirsiz ötüşməyib. Qeyri neft-qaz sahələri hesabına iqtisadi artım təmin edilib. İnflasiya tempində zəifləmə müşahidə olunub. Qeyri neft sektorunda 18%-li ixrac qeyd alınıb. 2023-ün 8 ayında büdcə gəlirləri 106%, büdcənin xərcləri isə 105,6% icra olunmuşdur. Büdcənin icra olunmasının yüksək səviyyədə olması növbəti ilin büdcəsinin daha əminliklə, eyni zamanda daha qətiyyətlə planlanmasına imkan verir. Bütövlükdə keçən 8 ay ərzində büdcənin gəlir və xərclərində icranın yüksək olması həm də bu istiqamətdə planlaşmanın əvvəlcədən düzgün qurulmasının çox mühim istiqamətlərindən biridir. Gələn ilin növbəti büdcəsində gəlirlər 34 milyard 173 milyon, xərclər isə 36 milyard 763 milyon manat məbləğində nəzərdə tutulub. Büdcə kəsirinin yuxarı həddi 2 milyard 590 milyon manat proqnozlaşdırılır. Müdafiə və milli təhlükəsizlik sayəsində büdcə xərclərinin 17,5% və ya 6 milyard 421 milyon manat vəsait ayrılması nəzərdə tutulub. İşğaldan azad edilən ərazilərin bərpası və böyük qayıdışı proqramına 4 milyard manat vəsait xərclənəcək. Vəsaitin 43% və ya 15 milyard 775 milyon manatı sosial təyinatlı xərcləmələr ayrılacaq. Proqnozlaşdırılan büdcə gəlirləri təminatının 49,8% qeyri neft sektorunun payına düşür. İlin 9 ayında 12,6 milyard dollar idxal qarşılığında 26,5 milyard dollar dəyərində ixrac həyata keçirilib. Xarici ticarət balansında profisitliyi 14 milyard dollara yaxınlaşıb. Növbəti ilin dövlət büdcəsində ölkəmizin müdafiə qabiliyyətinin gücləndirilməsi, azad edilmiş ərazilərimizə böyük qayıdışa dair birinci dövlət proqramında müəyyən edilmiş mühüm tədbirlərin icrası üçün maliyyə təminatının yaradılması əsas prioritet hərc istiqamətləri kimi nəzərdə tutulub. Bununla yanaşı, əhalinin sosial müdafiəsi, təhsil sahəsində islahatların davam etdirilməsi, ölkənin ərzaq təhlükəsizliyi, səhvkarlığa dəstək tədbirləri, səfərbərlik və fövqəladə ehtiyatların formalaşdırılması, dövlət investisiya proqramının maliyyələşdirilməsi üçün tələb olunan vəsaitlərin ayrılması da diqqətdə saxlanılmışdır. Təhsil xərclərinə 4 milyard 549,9 milyon manat vəsait proqnozlaşdırılır ki, bu da 2023-cü illə müqayisədə 3,2% çoxdur. Səhiyyədə bu rəqəm 1 milyard 875 milyon 300 min manat və ya 3,7% çoxdur. Ölkədə dayanıqlı inkişaf üçün formalaşmış möhkəm təməllər, həyata keçirilən islahatlar və torpaqlarımızın işğaldan azad edilməsi və ortaya çıxan yeni fürsətlər, orta dəhlizin yaratdığı tranzit logistika imkanları, alternativ energetikanın inkişafının sürətlənməsi, 2022-2026-cı illərə dair sosial-iqtisadi inkişaf strategiyasının uğurlu icra edilməsi, uzun müddətli dövrdə Azərbaycan iqtisadiyyatında daha yüksək və inklusiv artım dinamikasının əldə olunmasına tam zəmanət verir. Gələcək riskləri məhdudlaşdırmaq üçün isə Mərkəzi Bank uçot dərəcəsini aşağı salır. Valyuta bazarında təklifin tələbi üstələməsi şəraitində pul kredit siyasəti yumşaldılır. Proqnozlara görə inflasiya səviyyəsi növbəti orta müddətdə hədəf diapazonunda 4% olacaq. Ümumilikdə 10 ayda strateji valyuta ehtiyatlarımız 13,4% artaraq 66 milyarda çatmışdır. O cümlədən Dövlət Neft Fondunun, Azərbaycan Dövlət Neft Fondunun ehtiyatları 12,3% artaraq 55,1 milyard ABŞ doları çatmışdır. Mərkəzi Bankın ehtiyatları isə təxminən 17% artaraq 10,5 milyard ABŞ doları çatmışdır. İqtisadi artım perspektivləri ilə bağlı gözləntilərimiz ümumilikdə 2000-dir. Qeyri neft sektoru üzrə dövlət büdcəsi gəlirlərinin 58,1% vergi orqanlarının, 34,7%-nin isə gömrük orqanlarının xətti ilə daxil olmalar təşkil edəcək. Biz gömrük orqanlarının üzərinə müəyyən olmuş proqnoz göstəricilərinin tərtibatında iştirak etmişik, müəyyən hesablama əsasında bu müəyyən olubdur və növbəti ildə fəaliyyətimiz nəticəsində büdcə daxil olmaları təmin olunacaqdır. 2024-cü ilin fiskal proqnozları isə büdcə qaydasının hədəflərinə uyğundur. Bu zaman büdcə qaydasının hər iki hədəfi, qeyri-neft gəlirləri və qeyri-neft ÜDM-nin artımı diqqətdə saxlanılıb. 2024-cü ilin dövlət büdcəsinin layihəsi ilə bağlı təqdim edilmiş məlumatlarda büdcə sistemi haqqında qanunun büdcə sisteminin vahidliyi, bu sistemə aid olan büdcələrin müstəqilliyi ilə bağlı təsbit edilmiş tələblər təmin olunmuş, layihə vahid büdcə təsdifatı tətbiq etməklə tərtib edilmişdir.
Gələn ilin dövlət büdcəsində neft satışından daxil olmalar 60 dollardan hesablanacaq. Əli Rzayev, Zaur Dadaşov, Rövşən İlyasov, ASTV Xəbər.